Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarını nəzər salaq. Ordumuzun Daşkəsən rayonu istiqamətindəki mövqeləri və Kəlbəcərdə təminat daşıyan avtomobilimiz atəşə məruz qaldı. Zəngilanın strateji əhəmiyyətli Mincivan qəsəbəsi, eləcə də digər ərazilərimizin azadlığa qovuşmasının ikinci ili tamam olur. İslam Əməkdaşlıq Təşkilatı Ombudsmanlar Assosiasiyasının nümayəndələri və digər ölkə ombudsmanları bugün Ağdamda oldular. Ağdam şəhərinə girəndən şok təəssürat yarandı məndə. Belə vəhşiliyi tarixdə eşitməmişəm. Burada gördüklərim məni dəhşətə gətirdi. Azərbaycan televiziyasının analitik qrupu tamaşaçıları ilə növbəti görüşünü Göyçayda keçirdi. Əkin sahələrində şoranlaşmanın səbəbi nədir və qarşısını necə almaq olar? Əsas su çatmır o sahəyə. Ona görə şoran əmələ gəlir. Bugündən ölkə ərazisində hava şəraiti dəyişəcək. Bəzi yerlərdə yağış, dağlıq ərazilərdə isə qar yağacaq. İndi isə daha ətraflı. Ermənistan Silahlı Qüvvələrinin təxribatları davam edir. Buraxılışımıza bununla bağlı Müdafiə Nazirliyinin yaydığı məlumatla başlayırıq. Məlumatda isə bildirilir ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri oktyabrın 20-si gecə saatlarında Basarkeçər rayonunun Günəşli və Yuxarı Şorca yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Daşkəsən rayonunun Astav, Kəlbəcər rayonunun Zəylik və Molla Bayramlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı silahlardan fasilələrlə atəşə tutub. Bundan əlavə, Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində bölmələrimizə təminat daşıyan KAMAZ markalı avtomobil də Ermənistan hərbi bölmələri tərəfindən atəşə məruz qalıb. Texnikaya zərər dəysə də şəxsi heyət arasında xəsarət alan olmayıb. 2 il əvvəl bugün isə zəfərə doğru iti addımlarla irəliyirdi. 21 oktyabr 2020-ci il Vətən müharibəsinin 25-ci günü rəşadətli ordumuzun şanlı zəfər yürüşü nəticəsində düşmən daha ağır zərbələr alır, geri çəkilməyə məcbur edilirdi. 2 il əvvəlin bugünü Zəngilanın strateji əhəmiyyətli Mincivan qəsəbəsi, eləcə də Xurama, Xumarlı, Sarıl, Babayıl, Üçüncü Ağalı, Hacallı, Qıraq, Müşlan, Üdgün, İçəri Müşlan, Məlikli, Cahangirbəyli, Turabat, Baharlı kəndləri düşmən tapdağından azad edildi. Düşmən cəbhənin digər istiqamətlərində də ağır məğlubiyyətə uğradıldı. Füzuli rayonunun Gecə Gözlü, Aşağı Seyid Əhmədli, Zərgər, Cəbrayıl rayonunun Balyant, Papı, Tulus və Tinli kəndləri də Azərbaycan ordusunun nəzarətinə keçdi. Prezident İlham Əliyev özünün Twitter səhifəsində bu kəndlərin tam azad edildiyini açıqlayaraq ordumuzu və xalqımızı təbrik etdi. Azərbaycan ordusunun zəfər yürüşü hələ davam edirdi. Böyük qələbədən isə bizi 19 gün ayırırdı. Vətən müharibəsində əldə etdiyimiz zəfər bizi 30 il işğal altında qalan torpaqlarımıza qovuşdurdu. Amma qarşımıza dəhşətli mənzərə çıxmışdı. Ermənilər hər yeri dağıdıb talan edib. Buna dünya da şahidliyi edir. Azərbaycan, Türkiyə, Pakistan, Mərakeş, İran, İndoneziya və digər ölkələrin ombudsmanlarının, eləcə də İslam Əməkdaşlıq Təşkilatı Ombudsmanlar Assosiasiyasının nümayəndələri bugün Qafqazın Hirosiması sayılan Ağdam şəhərində olublar. Səfər barədə ətraflı məlumat sıradakı süjetdə. Ağdama səfər edənlər, ombudsmanların və Milli İnsan Hüquqları Təsisatlarının biznes və insan hüquqları sahəsində rolu mövzusunda Bakı Beynəlxalq Konfransının iştirakçılardılar. Onların Ağdama səfərləri imarət kompleksinin qalıqları ilə tanışlıqla başladı. Ağdam şəhərinə girəndən şok təəssürat yarandı məndə. Belə vəhşiliyi tarixdə eşitməmişəm. Burada gördüklərim məni dəhşətə gətirdi. Ermənilər burada qadın, uşaq, qoca demədən hər kəsi qətlə yetiriblər. Qəbirlərə də hörməsizlik ediblər. Mən öz ölkəmə qayıdanda iş adamlarına müraciət edəcəm ki, qardaş Azərbaycan xalqının bu quruculuq işlərinə dəstək versinlər. Qonaqlara məlumat verildi ki, işğaldan azad olunan bütün ərazilərdə oxşar mənzərə hökm sürür. Hər yerdə vandallıq, vəhşilik. Ombudsmanlar özləri də Ağdam Şəhidlər Xiyabanında bunun şahidi olublar.
Ağdam şəhərinin belə olacağını heç vaxt təsəvvür edə bilməzdim. Buradakı şərait məndə şok yaratdı. Hələ də inana bilmirəm ki, insan belə hadisələri törədə bilər. Mən ərazisində müharibə gedən bir çox ölkələrdə olmuşam, amma belə vəhşiliklərə çox nadir hallarda rast gəlmişəm. Qonaqlara şəhərdə dram teatrının qalıqları, Ağdam Cümə Məscidi haqqında da məlumat verildi. Bildirildi ki, bütün işğaldan azad olunan ərazilərdə tarixi, mədəni, dini abidələrimiz, qəbristanlıqlarımız vandalizmə məruz qalıb. Keçmişdə buna bənzər acıları yaşamış birisi olaraq duyğularınızı çox içdən paylaşıyorum. Üzüntünüzü çox içdən paylaşıyorum. Amma aynı zamanda 44 günlük müharibə sonucu elde etmiş olduğunuz başarıyı da ben ve Kuzey Kıbrıs Türk Cumhuriyeti halkı olarak tebrik ediyorum. Birçok projelerle ilgili bilgi edindik. İnşallah bir sonraki sefer geldiğimizde de inşa edilen binaları, oluşan yeni şehri, yapılan güzellikleri de görme imkanımız olur. Onların bugün burada olmaları oldukça ehemmiyetlidir. Konaklarımız Avrupa, Asya, Afrika'dan gelip geografiye çok geniştir. Bu oldukça ehemmiyetlidir. Hesap edirəm ki, biz ne kadar da onlara danışsaq, öz gözleriyle burada gördükleri təəssürat tamam fərqlidir. İki günlük konferans nəticəsində Bakı bəyannaması qəbul olundu. Ağdama gələn ombudsmanlara mina təhlükəsi barədə də məlumat verildi. Bildirildi ki, işğal dövründə bu ərazidə minlərlə mina bastırılıb. Müharibədən sonra 250-dən çox insan mina qurban olub. Ombudsmanların nəzərinə çatdırılıb ki, bu məsələyə beynəlxalq təşkilatlarda da münasibət bildirilməlidir. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Elnur Orucov, ASTV Xəbər. Amma biz Ağdamı da, digər şəhər və rayonlarımızı da yenidən qurub dirçəldirik. Qarabağa həyat yenidən qayıdır. Zəngilan və Cəbrayılda dövlət başçısının iştirakı ilə yeni yaradılan infrastrukturlar da Qarabağın inkişafına təkən olacaq. Füzulidən sonra Zəngilan aeroportu Qarabağda tikilən ikinci beynəlxalq havalimanıdır. Bu nəqliyyat infrastrukturu eyni zamanda Zəngəzur dəhlisinin imkanlarının gücləndirilməsi baxımından strateji əhəmiyyətə malikdir. Uçuş enməz olağı uzunluğu 3000 metr təşkil edir, eni 60 metrdir, peronun ümumi sahəsi 60.000 kvadrat metr təşkil edir, terminal binası 5000 kvadrat metrdir, terminal daxilində ofis binaları, VIP otaqlar, kafe və tibb məntəqələri fəaliyyət göstərir. Yardımcı binalardan transformator binası, su çənləri, qazanxanalar fəaliyyət göstərir. Bölgədə həyata keçirilən layihələrdən biri yaradılan ilk özəl kənd təsərrüfatı kompleksi Dost Agroparkıdır. 3 mərhələdə həyata keçirilən layihənin təməli 2021-ci ilin oktyabrın 26-sında Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən qoyulub. Ötən bir il ərzində Dost Agroparkda birinci mərhələ üzrə işlər başa çatdırılıb. Bölgəyə yatırımlarımız devam edecek. Bu sadece faz 1, merhale 1 kısmıydı projenin. Merhale 2 ve merhale 3 kısmı da devam edecek. Hali hazırda az önce sizin de bahsettiğiniz gibi 100-120 çalışanımız var ve bu 500'e kadar çıkacak bölgede. Cəbrayıl rayonu arasında yaradılacak Azərbaycan-Türkiyə Beynəlxalq Meşə Təlim Mərkəzi, Ağıllı Tinkçilik ve Dostluq Meşəsi isə Qarabağ ve Şərqi Zəngəzurda yaşıllıqların salınmasına tövbe verəcək. Səbuyu Vaqifoğlu, Qəhrəman Məmmədov, Rauf Məmmədov, ASTV Xəbər. Növbəti reportajda isə vətən müharibəsində şücayəti ilə seçilən daha bir qəhrəmanımızı tanıyacaq, cəsur snayper Tofiq Əmirlini. Qaq axşamı xeyir, necə sən nə var, nə bu şeydir, zəngizat çatmasa deyir, bu andan itibarən narahatsa da olmaz, eşitdin, evdə deyilsin, ne deməcəyim. Qardaşı Nicata göndərmişdi bu 15 saniyəlik səs yazısını. Çoxdan gözlədiyi məqam yetişmişdi. Müharibə idi, vətən müharibəsi başlamışdı. Döyüş başlayan gündən ön cəbhədə oldular, əvvəl Kəlbəcər istiqamətində. Döyüşürdülər. Oktyabr ayının əvvəllərində onları Füzuli Cəbrayıl istiqamətə gətirmişdilər. Ən çox hərbi əməliyyatlarda orada iştirak edirdilər. Sultanlı Əmirvarlı istiqamətində düşmənin üçüncü keçilməz hesab etdiyi səddin yarılmasında Tofiq Əmirlinin də xidmətləri olub. Cəbrayılın Minək kəndi uğrunda gedən döyüşlərdə isə şəhadətə yüksəlir. Tofiq hər birimizdən fərqli uşaq idi. O, hələ uşaq vaxtından vətənpərvər idi, bayraq sevgilisi idi,
adi oyun oynayarken belə müharibə oyunları oynayırdıq. Orada belə Tofiq ən fəal, çevik oyunçulardan biri olurdu həmişə. Cəlilabadda müəllim ailəsində doğulub Tofiq. Minarzu ministəklə böyüdü valideynləri. Onun isə tək xəyalı döyüşçü olmaq idi. Bu səbəbdən 2018-ci ildə kurs keçərək sərhəd qoşunlarının çevik hərəkət dəstəsində xidmətə başlayır. Gizir əmirliyini hər kəs cəsur snayper kimi tanıyırdı. O, həm də həyatını təhlükəyə ataraq döyüş yoldaşlarını səngərdə susuzluqdan xilas edən qəhrəman kimi yaddaşlarda qalıb. Asa onların mövqələrindən 400-500 metr aralıda bir göl varmış. Gedib oradan yoldaşlarına ermənilərin ateşlerinin altında, mermi yağışının altında su getirmişdi yoldaşlar için. Hamısı su içmişler orada deyir. Yoldaşlar danışırlar deyirler. Özünə dedi, sən də su iç. Dedi ki, mən içmişəm, ama deyir, bilirdi ki, doğru demir, o bizə görə deyir, o su içməmişdi. O biri övladlarımıza həmişə onu nümunə gətirirdi biz. Fəxr edirdik həmişə. Çox vətənpərvər, ürəyi təmiz uşaq idi. Hətta son dövrlərdə bu müharibə başlayan dövrlərdə deyə danışırlar ki, müharibə başlayacaq, o elə bil ki, sevinirdi hətta. Elə döyüşə də sevinərək yollanıb. Deyirmiş, şəhid olmaqdan qorxmuram. Amma qorxuram ki, anam dözməyə. Tofiqin şəhadətindən sonra ana ürəyi qəhrəman övladının itkisinə tab gətirmədi. Həyat yoldaşına təsəlli versə də, özünə təsəlli ola bilmədi. İgid balasının ardından ana da əbədiyyata qovuşdu. İndi bu evin hər küncündə onların xatirəsi yaşayır. Qəhrəman şəhid ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, vətən uğrunda və Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunub. Günel Habilqızı, Şahin Həsənov, İlham Rızayev, ASTV Xəbər. İmişli Regional Ədliyyə İdarəsinin inzibati binasının qarşısında şəhidlərin əziz xatirəsini inşa edilən fəvvarənin açılışı olub. Açılış mərasimində yerli ədliyyə qurumlarının kollektivləri, şəhid valideynləri, qazilər və ictimaiyyət nümayəndələri iştirak edib. Sonra ədliyyə kapitanı şəhid Ruhin Xəlilovun adına quraşdırılan stendin önünə gül dəstələri düzülüb, xatirəsi anılıb. Həmçinin şanlı qələbəmizə gedən yolda həyatlarını fəda edən igidlərimizin heç vaxt unudulmayacağı, şərəfli tariximizi gələcək nəsilə qürurla ötürəcəyimiz vurğulanıb. Bizə baş ucalığı gətirdi, bizə şərəf gətirdi. Və biz dövlətimizdən də razıyıq və xalqımızın da belə tədbirlər görürlər. Bizə elə bir ki, dünyanın hamısını verirlər. Bizim yaramıza məlhəm qoyurlar. Bizə baş ucalığı gətirir. Özünün də qürurlaşırsan ki, istəyirsən özün də müharibəyə gedəsən, gedib ermənilərlə döyüşəsən. Belənki tədbirlər olanda, belənki işlər olanda sağ olsun bu tədbirləri təşkil edənləri. Canlı vətənə fəda edənlər gənc nəsil üçün örnəkdir. Onların keçdiyi döyüş yolu vətənpərvərlik nümunəsidir. Bu fikirlər Mingəçevir Dövlət Universitetində keçirilən Tək ki Vətən Yaşasın adlı tədbirdə səslənib. Zəfər şəhid ailələrinə dəstək ictimai birliyinin təşkil etdiyi tədbirdə şəhid ailələrinin üzvləri və qazilər də iştirak ediblər. Çıxışlarda bildirilib ki, bu cür tədbirlərin ali təhsil müəssisələrində təşkilində məqsəd şəhidlərimizin keçdiyi döyüş yolunu və qəhrəmanlıq salnaməsini gənclərə çatdırmaq, onlara vətənpərvərlik ruhu aşılamaqdır. Tədbir zəfər ruhlu musiqilərin ifası ilə sona çatıb. Mingəçevir Dövlət Universitetinin özünün buraxılış məzunlarının 6 nəfər şəhidi vardır. Allah hər bir şəhidimizə rəhmət eləsin. Bugün onların ruhu şaddır, Qarabağ azaddır. Azərbaycanın işğal altında olan torpaqları, rayonları azaddır. Və hər bir şəhidimizin ruhu da şaddır. Bizə, gənclərimizə düşən görev ən müqəddəs missiyası onların xatirəsini daim əbədi olaraq yaşatmaq, çünki qələbəmizi onlara borcluyuq. Digər mövzularımızla davam edirik. Tamaşaçı sosial sifarişçidir. Mütləq görmək istədiyini axtarır, ona baxır. Bəzən görmək istədiyi ya da ona göstərilən vətəndaş və insan yetişdirməsi baxımından peşəkarlara da, tamaşaçının özünə də maneələr yaradır. Nəticədə ümumi dövlət maraqlarımız xətər görür. Bu prosesi isə xətərdən qorumağın çox yaxşı yolu var. Tamaşaçı ilə birbaşa ünsiyyət. Onun görmək istədiklərini öyrənmək və ümumiləşdirib peşəkar yolla təbliğatı qurmaq. Azərbaycan televiziyası uzun müddət bu təcrübədən yararlanır. Tamaşaçılarla növbəti görüş isə Göyçayda keçirilib. Gəlin həmin reportaja elə birgə baxaq.
Televiziya tamaşaçılarının rəy və təkliflərini dinləmək, yeni və mövcud verilişlərdə onlardan istifadə etmək əhəmiyyətlidir. Azərbaycan Televiziyasının analitik qrupu bu məqsədlə Göyçayda oldu. Göyçaylılarla görüşdə tamaşaçılara AzTV, İdman və Mədəniyyət kanallarının, Azərbaycan Radiosunun verilişləri barədə məlumat verildi. Məlumatdan sonra təklifləri dinləmək üçün fikir mübadiləsi aparıldı. Göyçayda keçirdiyimiz görüşdə də əslən Göyçayda olan gənclər iştirak edirlər və onların da yəqin ki maraqlı təkliflərini biz gələcəkdə öz efir siyasətimizdə geniş şəkildə istifadə edəcəyik. Onların bugün səsləndirdikləri təklifləri, arzu və istəklərini mütləq qaydada Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin efir siyasətində biz də yüksək səviyyədə işıqlandıracağıq. Görüşdə qeyd olundu ki, tamaşaçılarına müxtəlif sahələrlə bağlı maraqlı verilişlər təqdim etməyə çalışan Azərbaycan Televiziyası ədəbi dilin, milli dəyərlərin qorunmasına xüsusi əhəmiyyət verir. Eyni zamanda bu ideoloji işin tərkibi kimi tamaşaçılardan gələn bütün təklifləri də verilişlərin hazırlanması prosesində ümumiləşdirib nəzərə almağa çalışır. Mən bir daha əmin oldum ki, çox istedadlı, çox gözəl, gələcəyi ümidlə baxan gənclərimiz var. Bizim elə gələcəyimiz də bu gənclərdən asılıdır. Fəxr elədim mən bu gənclərlə. Çox gözəl verilişlərlə əlaqədar öz fikirlərini bölüşdülər bizimlə, hansı layihələri görmək istəyirlər. Hər dəfə bu səfərlərdən biz televiziyaçılar nəsə öyrənirik. Əlbəttə çox böyük bu görüşlərin təsiri əks-sədası olur. Bugün auditoriya daha çox gənclərdən ibarət idi. Bugünün gənci nə düşünür? Azərbaycan televiziyasında, radiosunda nə görmək istəyir? Bugün daha çox sosial şəbəkələrdə vaxt keçirən gəncləri televiziyaya, radioya necə qaytarmalı? Bu söhbətlər, bu mövzular ətrafında bizim çox gözəl söhbətlərimiz oldu. Görüşdə Azərbaycan televiziyasında aparılan islahatlar barədə də Göyçaylı tamaşaçılara məlumat verildi. Eyni zamanda tamaşaçı olaraq tədbir iştirakçılarının da fikri dinlənildi. Təklif və fikirlərimizi də irəli sürdük. İstədiyimiz bugünkü aktual mövzulara toxunulmasını istədik. Görüşdə öz fikrimi bildirdim. Yəni fikrimi bildirdim ki, yəni istedadlı gəncləri daha çox verilişlərdə görsəsinlər. Yəni hər kəs onları görsün, tanısınlar ki, ölkəmizdə belə istedadlı gənclər daha çoxdur. Bugünkü günü AzTV bizim hamımız üçün ana televiziyadır. Həm efir görüntüsü baxımından digər kanallardan çox fərqlənir. Gələn qonaqlara da bir neçə təkliflərim oldu. Onu da qeyd edək ki, analitik qrup Göyçay görüşünün nəticələri haqqında təkliflər hazırlayacaq. David Nuraşvili, Sehraj Azadoğlu, Xavər Zayrova, AzTV Xəbər. Torpağı şoranlaşmadan necə qoruyaq? Bugün kənd təsərrüfatı mütəxəssisləri qarşısında duran əsas problemlərdən biri budur. Çünki şoranlaşma torpağı istifadəyə yararsız hala salır. Şoranlaşmanın səbəbi nədir və onun qarşısını necə almaq olar? Əməkdaşımız Elnur Ələkbərov məsələni Kürdəmirdə araşdırıb. Babək Məmmədov Kürdəmir rayonunun Yeni Şıxımlı kənd sakinidir. 26 hektar sahədə müxtəlif kənd təsərrüfatı bitkiləri əkib becərir. Torpağı tanıyan, bütün halına bələd olan adamdır. Deyir ki, torpağın şoranlaşmasının səbəblərindən biri su çatışmazlığıdır. Əsas su çatmır o sahəyə, ona görə şoran əmələ gəlir. Ancaq sulanan sahələrdə şoranlıq olmur. Bir il, ikinci il sulamayanda necə girib görsən ki, müəyyən olsa dəyməyən yerlərdə qatran baxırsan ilə görürsən ki, şorandır. Təkcə suvarma deyil. Fermerlər deyirlər ki, torpağı şoranlaşmaqdan qorumaq üçün ona düzgün qulluq olunmalıdır. Hər bir iş vaxtı-vaxtında görülməlidir. Suyudur, gübrəsidir, alaq olunmasıdır. Bu işlər vaxtında görülməyəndə həm məhsuldarlıq aşağı düşür, həm də torpaq şoranlaşır. Əgər vaxtında görülərsə, əlbət ki, 30-40 sentinə məhsul götürə bilir. Keçən il özündə mən 35 sentinə arpa, 40 sentinə yaxın buğda götürdüm. Çünki vaxtında şumlamışdıq, kübrə verilmişdi. Su da vaxtında çatdırılmışdı. Onun əvvəlki ilində nəinki bizim rayonda, eyni zamanda ondan 2020-ci illərdə əkdiyimiz məhsulu çox zəif götürdü. Yağış da olmadı, su da vaxtında olmadı.
Amma mütəxəssislər deyirlər ki, suyun az olması kimi çoxluğunun da torpağa ziyanı var. Əkin sahəsi sellənmə suvarılanda torpağın dərinliklərində olan zərərli duzlar münbit qata qalxır. Eləcə də torpaq kanallardan sızan su torpağa hoparaq qrunt sularının səviyyəsini qaldırır. Qrunt suları isə şoranlaşmanın əsas səbəbidir. Kürdəmirdə qrunt sularını axıtmaq üçün isə 1626 km uzunluğunda kollektor drenaj şəbəkəsindən istifadə olunur. Əkin sahələrinin şoranlaşmasının qarşısını almaq məqsədi ilə görülən tədbirlərdən biri də drenaj kanallarının lildən təmizlənməsidir. Kürdəmirdə isə 68 km uzunluğunda drenaj kanalı cari ildə lildən təmizlənib və bu işlər davam etdirilir. Mütəxəssislər şoranlaşmanın qarşısını almaq üçün əsas aqrotexniki qaydalara əməl olunması ilə yanaşı, əkindən öncə torpağın aqrokimyəvi analizini də tövsiyə edirlər. Torpağın aqrokimyəvi analizi nəticəsində duzun miqdarı normadan çox olması müəyyən olunarsa, ən birinci kollektor və drenaj şəbəkələri varsa təmizlənməli, yoxdursa çəkilməlidir ki, həmin torpaqda sahəsində şoranlaşmanın ilki mərhələdə yuyulması və duzlardan yuyularaq kollektora axıdılması olunsun. Əgər ki, şoranlaşma hansı gübrədənsə irəli gəldiyi müəyyən edilərsə, həmin gübrənin dayandırılmasını və bitkidə hansı gübrənin çatışmazlığı varsa, həmin gübrələrdən istifadə olunmasını fermerlərə tövsiyə edilir. Mütəxəssislər deyirlər ki, pay torpaqlarını kiçik sahələrə bölüb müxtəlif bitkilər əkmək də şoranlaşmaya yol açır. Çünki hər bitkinin öz becərmə qaydası var. Sahədə vahid əkin sisteminə keçirilsə, bu zaman həm suya qənaət olunar, həm də torpaqların şoranlaşmasına təsiri azalar. İndi demək olar ki, rayonda bu vahid sahədə vahid əkin sisteminə başlanmışdır. Bu da məhsuldarlığın artmasına və sahələrdə bol məhsul yetirilməsinə əsas verəcəkdir. Ərzaq böhranı ilə qarşı-qarşıya qaldığımız bir dövrdə əkinə yararlı torpaqları qorumalıyıq. Çünki zaman keçdikcə münbit torpaqlar azalarsa, bu hər bir sahəyə mənfi təsir edəcək. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Kazım Quliyev, ASTV Xəbər. Bugün Mingəçevir regatasına start verilib. Turnirdə Azərbaycanla yanaşı Bulqarıstan, İtaliya, Gürcüstan, Macaristan, Moldova, Polşa, Qazaxıstan, Rumıniya, Serbiya, Türkiyə, Özbəkistan və Ukrayna komandaları iştirak edirlər. Yarışın ilk günü işğaldan azad olunan Suqovşan qəsəbəsində keçirilib. Suqovşan su ambarında kayak və kanoe növlərində qaliblər müəyyənləşib. Fərqlənən idmançılara diplom, medal və kuboklar təqdim olunub. Regata oktyabrın 22-si və 23-ündə Kür Olimpiya Tədris İdman Mərkəzində davam edəcək. Qəbələdə isə Dövlət Sosial Müdafiə Fondunun təşkilatçılığı ilə təqaüdçülər arasında şahmat üzrə zəfər turniri keçirilib. Turnirdə iştirak etmək istəyən təqaüdçülərin sentyabrın 19-undan başlanan qeydiyyat prosesi oktyabrın 19-unda başa çatıb. Bu müddət ərzində 370-dən çox təqaüdçü qeydiyyatdan keçib. Hazırda Quba, Xaçmaz, Şirvan, Salyan, Mərkəzi Aran, Qazax, Tovuz, Şəki, Zaqatala və Dağlıq Şirvan regional filialları üzrə pensiyaçılar arasında şahmat turnirinin seçim mərhələsi keçirilir. Bu mərhələdə uğur qazanan iştirakçılar paytaxt Bakıda təşkil olunacaq Respublika çempionatında yarışacaqlar. Mən bu turnirdə iştirak eləməkdən özümü çox xoşbəxt sayıram. Bu gündən sonra Azərbaycan xalqına ancaq zəfər yaraşır. Qoy şahmatçılarımız da öz zəfərləri ilə bir daha həm rayonumuza, həm Respublikamıza zəfər gətirsin. Bu zəfərin sevincini dadmaq hər bir insan üçün xoşdur. Arzum budur ki, bizim mübarizəmiz döyüş meydanlarında yox, şahmat taxtaları arxasında keçirilsin. Bu mənada mən bütün iştirakçılara müvəffəqiyyət arzulayıram. Ən yaşlı pensiyaçımızın turnir iştirakçısının isə yaşı 89 yaşdır və bu pensiyaçı Tovuz rayonundan bizim turnirə qatılıb və qeyd edək ki, ümumilikdə pensiyaçılarımız çox böyük maraqla iştirak edirlər. Sonda hava haqqında məlumatla tanış olaq. Bugünən ölkə ərazisində hava şəraiti dəyişib, sabah da hava yağıntılı olacaq. Sinoptiklərin məlumatına görə rayonlarda bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərə qar yağacağı proqnozlaşdırılır. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi əsəcək, ara bir güclənəcək. Havanın temperaturu gecə 9-12, gündüz 15-19 dərəcə isti. Dağlıq ərazilərdə gecə 0-3, gündüz isə 3-7 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Buraxılışımızı isə bir qədər sonra sosial media gündəmi verilişi davam etdirəcək. İzləməyi unutmayın. Təşəkkürlər.